karşı gelen bizim özel bir senetkar diktörümüz gibi onu şehirlerine nasıl bir ses yapacağız? Buyurun. Çok sağ olun. Bana çok şehirler verdi. Bu şehirler təxminən 5-6 yıldan qalaq Bəhramın rəhmətinə öz tərəfindən də verilmişdir. Elman müəllim, mən də sizin kimi, Bəhramın tənzimləri kimi, yaxınları kimi bu günü 5-6 yıldan qalaq gözləyirdim. Çox təəssüf ki, bizim deməyə məcburam, hamımızın tanıdığımız adına çəkdirə məşhur xalq artistlərimizin birinin sözü təsdiq olundu ki, Azərbaycanda tanınmaq üçün gərək öləsin, dünyada yaşasın. Mənə deyir ki, Bəhrəmə bütün istəyənlər, Azərbaycan övladları və Bəhrəmin sənətini qiymətləndirənlərin hamısını onun ruhunun şadlığına, onun xoş gününə dəvət etsəydik, nəinki bu vahid poeziya idi, Vahidin özünün qəlbi boyda bir yer lazım olardı, hələ yenə də çox qalardı o yer. Ona şadam ki, bugün bu məclisdə Azərbaycanın musiqisini qüdrətli çinlərində aparan sənətkarlar iştirak edir. Mən bir Azərbaycanlı kimi, musiqiçi deyiləm, Azərbaycanlı kimi ona fəxr edirəm. Azərbaycanın elmini, Azərbaycanın dilini öz qüdrətli çinlərində aparan şəxslər iştirak edir. Çox şadam. Çox şadam ki, bugün mənə qismət oldu. Mən yenə deyirəm, gözləyirdim, eşitdim xəstələrim, getdim. Söhbət edədik biraz, bir balaca, bir yarım saat, bir saat oturdum, gəldim. Bir neçə gündən sonra zəng elədi ki, dostum, bir də yerinizə getdim. Dedi ki, mənim gecəmi keçirməyin söhbəti var. Xəbər çatacaq yuxarıya lazım adamlara deyilir. İstəyirəm şehirləri sən oxuyasan, dedim mən, gördüm, sən seçdi şehirləri verdi mənə. Gözlədim, onda filarmoniya salamat idi, elə dağılmamışdı, söhbət vardı ki, filarmoniya olacaq, olmadı. Bugün oldu. Onun evində olanda ailəsinin ona münasibətini gördüm, özünün balalarına münasibətini gördüm. Mən onun həyat yoldaşının qarşısında başa gəldim. Allah xəstəliyi də şirinə qismət eləməsin. Adam xəstələnəndə yetimləşir, yazıqlaşır, kasıqlaşır. Heç kimə qismət olmasın. Onda istəyir o vaxta qədər dünyanın sahib olasan, kiməsə əl uzadırsan. O, arxa olmadın onun həyata ulaşın, dayaq olmadın, onun ömrünü uzatmaqla mən gördüm. Bacı Allah sizə can sağlam versin. Allah sizə uzun ömür versin, zəhmət üzvələsini görərsiniz balalarınızın toyda. Balalarınızın ona münasibəyət gördüm. Uzun illər onunla sənət yoldaşı olan Bəhram, Şamo kimi, Şamo qədər heç kimdən bir yerdə işlədim. Şamo'la münasibəyətini görmüşəm, bir-birin arxa olurlar, dayaq olurlar, sənət yoldaşları olurlar. Mən Şamo'ya özünün ən müqəddəs arzusu can sağlığı arzulayıram. Bizim arzumuz Şamalla sənə can sağlığı versin, uzunan bir bəxş eləsin. Sənətkarlar çoxdur, arzu çoxdur, mən vaxt almaq istəmirəm. O şiirlərin içərisində mən birini seçdim, götürdüm və o vaxtdan əzbərlədim. İl arasında bir məsələ var, Telman Məhvədliyin bir sarvan dünyasının dəyişəsi olur, ağrı xəstələnir. Bütün bu qardaşları yığılıb gələrlər, havalı istəsinlər. Deyir ki, mənim bir dəvəm var, ömrüm o dəvəyilə bir yerdə keçib, onu da çağırın, ondan da halallıq alayım. Dəvə gəlir, deyir ki, mən sənə halallıq veririm, ama bircə ki, mən sənə bağışlayabilməyəcəm ki, o çaydan keçəndə mənim o sarmı, uzun qulağım, buyurum, halallıqım. Onu dəhrəm necə nəzmə çəkib, onu xarş edirəm, bayaq ki, şuur ilə yavaşca səsləndirərsiniz. Deyirlər, bir koca sarılan düştü ölüm yatağına. Əcəl çəkdi qılıncını qocanın can yatağına. Halına gəldi hamılı, kiçik, qoca cavan. Baxdı gələn dost tanışa, qubarlandı boyuna sarılan. Xəyal uçdu ötən günə, canlı düştü yatağına. Geyilən bir yana yana vəfa yoxmuş bu dünyada. Vaxt var idi tükənməzdi nə qüvvəsi, nə həvəsi, həftələrlə yol gedərdi yedəyində boz dəvəsi.
Haydar ellerden özür. Ömrüne bir şartı başa. Tarihinin gelişmeli birden bir adaydı daşa. Kişin hayal aleminden ayrı merak koca birden söyledi ki boz demene tez çağırır, bak var ya. O demek ki yoldaş olup neşe dere dağ aşmıştı. O sarımdan çeke çeke. Neşe eller dolaşmıştı. Hele ne düştü hanım? Çağırırlar tez demene. Bir ah koptu sinesinden. Koca göreceği boz demene dedi dostum. Bir yakın gel. Ben gelirim. Yol isteyen. Çağırdım ki son nefeste senden alandırız. Bilirim ki yollar uzak, yükün her vakit ağır olur. Seni çok da yüklemişe, bir buhrun ağır olur. Vurduğum da olup seni gözlerinden yaş dökünü sen gire gire. Gel bunları dostum, bana halal eyle. Dene dedi, ey yürüm ben bunları sana halal. Ancak sıkı yüreğimi nedir dertlidir de, helal. Yanında bakılan zaman biz geçerken bir şehirden o sarı bir ulan kuyruğuna bağlandı onu sen. Güldü beni bu halıma, herkes bana baktı o vakit. Bu emelin varlığıma avullara yaktı o vakit. Hecaletten istedim ki yer yanından yere girer. Her işimden kessem demem. Tercih bundan geçer. İnsanoğlu, yakşı işitsin bu halkı şikayeti. Əbəs yerə söyləməmiş babalar bu hekayəti. O sarvan tək ucuz tutsan, qanan dostu bir qapmazdan, bir gün sərin yerlər əsər o dostu qaranızdan. O sarvan tək düz verməsən, hər kəsə öz qiymətini, bil ki bir gün itirərsən, dost yanında hörməti. Allah ömrəşəndirsin. Allah ömrəşəndirsin. Allah ömrəşəndirsin. Sizə can sağlar, sizə can sağlar.